بسم الله الرحمن الرحيم بسم الله الرحمن الرحيم وبه نستعين ربي يسر ولا تؤسر سهل علينا يا رب العالمين ربي اشرح لي صدري ويسر لي امري بهل عقدة من لساني يفقه قولي Allahum arzukni fihi rahmat al-aytām va it'āmat ta'ām va ifshā as-salām va suhbat al-kirām bitawlik ya malja'al 'āmilīn. Amin ya rabb al-'ālamīn. Allahın salamı olsun siz aziz, dəyərli, möhtəram biz izləyən tamaşaçılarımıza. Allahımıza bir daha sonsuz həmdələr, sənalar, şükrər olsun ki, yenidən bizə ömrümüzdən möhlət verərək sizinlə qarşılaşmağı boynumuza minnət qoydu və doğurdan da bu günlərimiz, bu anlarımız üçün biz Allah'a nə qədər təşəkkür etsək, nə qədər həmd səna çox sağ ol desək, yerə də azdır. Bəli, əziz tamaşaçılarımız, bildiyimiz kimi biz Mübarək Ramazan ayının gündəlik dualarının şərhi və izahı haqqında danışırıq. Bu gün sizə Mübarək Ramazan ayının 8-ci gününün duası və şərhi və izahı haqqında danışacağıq. Buyurur: Allahım, ruzuğumu fərahmətil-əytam. Ey mənim Allahım, Bu gün məni yetimlərə rəhmdən və itaməttaam və sənin yolunda yoxsullara yemək bəxşiş edən və ifşaəssalam və salamı verənlərdən və sohbetül kiram və öz nemətlinlə kəramətli edilən insanlardan qərar ver. Bitu likə yamelcəl amilin. Ey arzu edilənlərin sığınaq və pənahı olan Allah. Baxsaq əziz tamaşaçılarımız, burada dörd dua Allahdan istəyirik. İlk olaraq Allahum mərzuqni fihi rahmatal eytam. Ey mənim Allahım, bu gün məni yetimlərə, yoxsul, fəqirlərə el tutmağı ruzet va it'am at'am cimsəsiz insanlara fəqir insanlara yardım etməyi va ifşa əs-salam salam verməyi va sohbetül küram bitül ki ya malja al'amilin və məni öz nemətinlə kəramətli və yaxşı insanlarla həm söhbət olmağı onlarla dostluq yoldaşlıq etməyi Mənə nəsib et, ey arzu edənlərin pənahı olan Allah. Bəli, əziz tamaşaçılarımız, yetimlərə nəvaziş bütün aylarda bənləsləsidir. Amma bu rəhmət, bərəkət ayı olduğundan, bir paylaşma ayı olduğundan, bu ayda yetimlərə daha çox diqqət etməliyik və Unutmayaq ki, bizim böyük zəfərimiz, böyük qələbəmiz məhz o cəsur, igid, qəhrəman vətənpərvər oğullarımızın, övladlarımızın sayəsində ki, 44 günlük müharibədə böyük zəfər ki, bizə illərin arzu olunan qələbəsi ki, xalqa, millətə, ölkəyə nəsib olub O igid, cəsur, qəhrəman övladlarımızın, qardaşlarımızın az yaşlı körpələri var, yetim qalan oğul, qız, balaları var. Ona görə bu ayda məs xüsusi ilə biz şəhid ailələrini unutmamalıyıq, şəhid övladlarını unutmamalıyıq. Hal-hazırda bu sözləri mənim danışmağımda Siz əziz, dəyərli, möhtərəm tamaşaçılarımızın izləməsində onlar vasitəçi olmuş. Əgər o böy zəfər, o böy qələbə bizim bu xalqa, millətə, ölkəyə nəsib olması idi. Nə mən hal-hazırda bu sözləri danışma, nə də ki, siz izləmə iqtidarınızda imkanınızdız. Biz bütün uğurlarımızda bütün qələbələrimizdə onlara borcluyuq. Və odur ki, Allahdan şəhidlərimizə rəhmat, onların ailələrinə, ata-analarına, ailələrinə səbr və yaralı olan qazilərimizə uca Allahınızdan, Mütəal Allahdan acil şifa diləyirik. Bəli, əziz tamaşaçılarımız. Biz buna görə qeyd etdik ki, əsl həqiqətdə çalışmalıyıq bir xalq olaraq, bir millət olaraq, bir ölkə olaraq şəhid balalarını, şəhid ailələrinə onların atalarının yoxluğunu hissətdirməyə. Düzdür, biz dünyasını dəyişənin yerini əsla əvəzləyə bilmərik. Onu əsla qaytara bilmərik. Onun öz övladına, balalarına etdiyi nəvazişi edə bilmərik amma bayram günlərində xüsusilə Ramazan bayramında, Qurban bayramında milli mənəvi adət-ənənələrimizə əsaslansa, Noruz bayramında bu günlərdə şəhid övladlarını, yetim qalmış uşaqları, az təminatlı ailələri unutmaq, çünki biz eyni məhəllədə, eyni küçədə yaşayıb onlarla bir yerdə uşaqlarımız oynadığı bir halda bunlara alağ və onlar uşaqların bildiyimiz kimi əlində nə olarsa öz həmyaşıdları ilə bölüşməyi, paylaşmağı, onlara göstərməyi xoşlayırlar deyə həvəslənirlər deyə onlara göstərdikdə onlar məyus olmasınlar və ya xüsusilə bu məsələdə diqqətli olaq ki, əgər Eyni küçədə, eyni məhəllədədirlərsə, almışıqsa, onların gözü önündə öz övladlarımıza verməyək. Çünki görüb o boynunu büştükdə, əgər mənim də atam olsaydı, mənə də alardı, deyə o yoxluğu, atasının olmamasını ona dadızdırmayaq. Və bütün bayramlarımızda biz İlk öncə şəhid ailələrini, şəhid valideynlərini, ata-analarını ziyarət etməliyik. Meydanlardan öncə onların evlərinə getməliyik. Çünki o böyük qələbəni, böyük zəfəri məsəl elə atalarımız, analarımız bu xalqa, bu millətə, bu ölkəyə, bu dövlətə bəxş etmiş. Ona görə mən buradan bütün şəhid ailələrinə ata analarımıza səbir diləyirəm və hər birinin qarşısında, önündə baş əyirəm və Allahımızdan diləyirəm, Allah onların ruhlarını bizə şəfaətçi qərar versin. Bəli, birinci hissəsində buyururuq: "Allahım, rəzqni fihi rəhmet el-aytām, eymen məllahım. Bu gün mənə yetimlərə nəvaziş etməyə, onlara yardım etməyi ruzu etginən və itamə taam və yoxsul, imkansız, fəqir, miskin insanlara əl tutmağı. Baxın əziz tamaşaçılarımız. Allah verdiyindən çalışaqın, verəyin. Allah verdiyindən versün qalar, verməsin özüyə qalar. Yəni versün yazlar sənin üçün qalar naməmalında. Amma verməsin xəssisli yəli Dünya malı hər istiyi yəleyib belə yığmağa üstünmüş verib, xəstəmiyə əlün gəlməsə, bir gün dünyanı dəyişərsə, heç özvə də qalmaz və əlindən gedər. Çünki bizim bu dünya malından aparacağımız bir kəfən də onu da dünyayı yox, qəbrə qədər, qəbrdə qalır də. Hətta bir gün Şahla vəzirin arasında bir məsələ olur. Şah vəzirə deyir ki, mən səni bir sürətdə bağışlayaram ki, əgər bu məmləkətdə, bu ölkədə məndən bir varlı insan tapa sən, təbii ki, şah bildiyimiz kimi həmin ölkəlin, həmin şəhərin ən varlısı, ən zəngini, ən imkanlısıdır. Əgər tapa bilməsən, sənin boynunu vurduraraq səni edam etdirəcəm və vaxt verir. Vəzir gəlir, axtarır, düşünür, tapa bilmir, sonuncu gün ki gəlib cavab deməlidir. Bir kef əyləşdiyi bir yerdə bir cüssəli, qamətli bir çoban görür ki, vəzir bir kefə əyləşib, deyir ki, niyə bir kefə əyləşmisən? Niyə narahatsan, fikirləsən? Hadisəni danışır. Bu gün son günümdür. Əgər mən ondan varlı imkanlı birisini ona göstərməsəm, nişan verməsəm boynumu vuracaq, məni edam etdirəcək. Çoban deyir ki, mən şahdan varlı imkanlı tanıyıram. Məni apar, mən onun sualının cavabını verəm. Əlbətt, vəzir inanmır, biraz inandırıcı gəlmir ki, axı bu sürünün arxasında bir çoban bunu necə gündür bu sualı amma vezirin daha ondan başqa bir çarəsi yoxdu. Yəni başqa bir yolu yoxdu. Onsuz da bu ölümünü, edamını, boynunun vurulmasını gözünə alıb deyə yollanır və çobanı özü ilə gətirir. Çoban cüssəli, qamətli, enli çürəy olduğundan şahdan daha ödəli, daha cüssəli olduğu üçün vəzirə deyir: "Şahçı, sualın cavabını tapdın?" deyir şah: "Sağolsun. Özüm yox, amma suala cavab verəni gətirmişəm." deyir: "Bu məlum sualına cavab verəcək." deyir: "Bəli." Çoban şahdan soruşur ki, deyir: "Mən səndən varlıyam." Şah təəccübləyir ki, bu çoban məni şaha Deyir ki, mən bədəncə, cüssəcə böyüyəm yoxsa sən deyirsən. Çünki şah görkəncə, balaca boy, törəm boylu olub, amma çoban qüssəli, cüssəli, böyük. Deyir, mənə dey görüm. Bu küç dünya malı ki, səndə də var, məndə də var. Dünyadan özümüzlə ki, sondakı kəfəndən gediriyə Mən çox kəfən aparacam, yoxsa sən? Təbii ki, kimin cüssəsi böyükdüsə, onun parçası kəfəni daha çox olacaq. Deyir təbii ki sən. Deyir onda mən səndən varriyam da, səndən daha çox aparırım. Sən mənim qədər heç bu dünya malı ilə özünlə apara bilmirsən. Ona görə əziz tamaşaçılar, bu qısa bir ibrətəmli hekayədir ki, dünyanın malı dünyada qalasıdır. Ay biz aparıb bilsək, o da axirətə qədər yox ha, qəbr evinə. Yalnız özümüzlə o kəfəni parçaya aparırıq, o da kimsinə qismət, kimsinə qismət deyil. Nə məlum, sonda tikə parça olmayaq, qəza, hadisə nəticəsində heç kəfəndlik də olmayaq. Suda batır, nə məlum, dəryada balıqlara, səhrada vəhşi heyvanlara yem olmayacaq. Kimin axirə Çoxm çox bəllidir. Ona görə bura da buyurur ki: "O ki, insanın varı dövləti ölmək həmin qalar və dost qardaşsa ən yaxşı halda qəbrin kənarını zəngələr. Biz bunu onun üçün qeyd etdik ki, Allah verdiyindən versun qalar, verməsin özüyə qalar." Mən haşiyə bu kəlmədən çıxdım valə və itamət taam eymənumullaham bu gün mənə yoxsul insanlara əl tutmağı və ifşa əs-salam salamı verməyi çalışarın salam verməkdə hər kəsi qabaqlayaq. Bəzən görürsən, deyir o kim, mən kim? Niyə salam verməliyəm? Amma salamın 70 savabı var, onun 69-u verənin, biri isə alanın. Çünki verən özünü kiçildir. Bu yol bir yoldur ki, özü kiçilsin, Allah ucalda, özü yuxarı göstərmək istəsən Allah kiçildər. Allah kiçildəni kimsə uzalda bilməz. Allah ucaldanı da el-aləm bəşəriyyət dünya ələlə verə. Kiçildə mümkünatı yoxdur. Və sohbetül kiram və yaxşı insanlarla həmsöhbət olmaq, onlarla yaxşı dostluq. Odur ki, çalışarın Allahı bizə xatırladan insanlarla həmsöhbət olaq. Allahı bizə yada salan insanlarla dostluq edək. Ya mecə'əl-amilin, ey arzı edənlərin pənahı. Amin ya Rabbi aləmin.